illərdir inkişaf etməkdə olan ölkələrə göndərilən keyfiyyəti aşağı, düzgün qablaşdırılmayan və saxta dərmanların insanların sağlamlığına təhlükə olduğunu deyiblər. Son araşdırmalar Səhraltı Afrika və Cənub-Şərqi Asiyada vəba xəstəliyinə yolxan insanların dərmanların keyfiyyətsizliyi səbəbindən müalicə olunmadıqlarını göstərib. Araşdırmalarda iştirak edən Milli Səhiyyə İnstitutundan Georgi Kanayar Amerikanın səsinə müsahibəsində bunun böyük problem olduğunu deyir. Bizim bu dərmanların harada və necə istehsal edildiyi barədə lazımi məlumatımız yoxdur. Lakin bu dərmanlar yerli mağazalarda satılır, hətta onlardan xəstəxanalarda istifadə edilir, deyə o bildirir. Nayyar kimyəvi araşdırmalardan keçirilən dərmanların böyük hissəsinin saxta qablarda, yanlış etiketlərlə və köhnəlmiş olduğunu deyir. Vəbaya qarşı aşağı səviyyəli dərmanlar Şərqi Asiyanın 7, yarı Səhra Afrikanın 21 ölkəsində aşkar edilib ki, bu da icebergin yalnız üst qatıdır. Hər il dünyada vəbadan 1 milyona qədər insan ölür. Alimlər və ictimai səhiyyə ekspertləri dərmanların yol açdığı ölüm hallarına qarşı mübarizənin əsas yolunun dərman təchizatı sahəsinin bütövlüyünün qorunması üçün qaydalara riayət edilməsi olduğunu deyir. Birləşmiş Ştatların Farmakologiya Konvensiyasından Patrick Lukulay deyir ki, hər bir ölkədə qayda sistemi mövcud olmalıdır və onları möhkəmləndirmək lazımdır. Lukulayın dediyinə görə, aşağı keyfiyyətli dərmanlar təkcə dərman sənayesinin yüksək standartlara cavab verməməsi ilə bağlı deyil. Bu, həm də dərman istehsalçılarının tez gəlir əldə etməyə çalışmasındadır. Ekspertlər qanun yolu ilə keyfiyyətsiz dərmanlardan istifadə edilməsinə son qoyulmasına çağırırlar. Vaşinqtondan Nərminə Cəlalqızı, Amerikanın səsi.